Saxtakarlıq və saxtalıq orijinalın yanında yalnız bənzərliklə öyünə bilər, amma bu da saxtakarlığın hər növünə aid deyil. Müqəddəs anlaşışların saxtalaşdırılması cəhdi isə ümumiyyətlə qəbul olunmazdı. Məsələn, əlillik kimi. Bu 44 günlük zəfər savaşının qəlibiyyət abhavasını saxta əlillik iddiası ilə zəhərləyən Məhəmmədəli Hacıevin döyülməsi kadrlarıdır. Heç kim döyülərək islah edilməməldi və tərbiyənin bu üsulu məqbul sayılmır. Amma əsasını vətən uğrunda torpağa vermiş qəhrəmanların qoltuq ağacları bu haqsızlığı götürmür. Müharibə əlilləri özünü yandırmaqla özünü yandıran saxta əllə torpağın, vətənin, səngərin yerini göstərir. Şəhidlərin ahına və şahidlərin haqqına girmək silahı özümüzə tərəf çevirmək idi. Məhəmmədəli Hacıyev kimi psevdo qəhrəmanların ifşası vətən sevgisinin etirafıdır. Müharibə əlilləri səngərdə düşmənlə qabaq qənçə Ona görə də yanmıblar ki, Haciyev kimi fürsətçilər piştaxtasının mühafizəsi üçün özünü yandırsın. Axı bu vətən saхта Məhəmmədəlinin taxta piştaxtasından ibarət deyil. Axı əsl əlillərin taxta qoltuq ağacları taxta piştaxtadan daha dəyərlidir. Məhəmmədəli Haciyev özünü yandırdı. Saхта əlilin bu ritualı fiziki mənada baş tutması da mənəvi özünü yandırma ilə nəticələndi və əsl müharibə əlilləri ona od qoydu. İndi gördünüz ki, yalançının yanan yeri heç də həmişə evi olmur. Məhəmmədəli Haciyevin əl atdığı əlmiyində əlilliyi bütün çılpaqlığı ilə göründü. İndi isə Məhəmmədəli Haciyevin tarixçəsinə nəzər salaq. Rusiyada şəxsi zəmində baş vermiş hadisə zamanı güllələnən Məhəmmədəli hələ 2019-cu ildə Qaraqay 50 Əlişir Musayevin obyektinə hücum çəkmişdi. Göründüyü kimi, Məmed ləqəbli saxtakarın bu odla ilk oyunu deyil. Torpağı qorumayan havanı zəhərləyən, suyu bulandıran və oddan məqsədi üçün istifadə edən saxta əllin bu dörd ünsürə hörmətsizliyi, bəlkə də elə vətənə xəyanətin tərifidir.